Bildirmek istedim ki, mən 3 dəfə ardıcılığına müraciət eləmişəm. Bu da sonuncu dəfə müraciət. Axırıncı dəfə də müraciət eləmişəm. Müraciətimə baxılır və laqeydlik göstərilir. Ona görə çox xahiş edirəm müəyyən qurumlardan mən kömək istəyirəm. Kanalımıza müraciət edən Xaçmaz rayon sakini Camalı Cəlilov bildirir ki, o ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciət etdiyini, lakin hər dəfəsində isə ona imtina gəldiyini deyir. O əlavə edir ki, maddi gəliri aşağı olduğundan ailəsinin dolanışığını təmin edə bilmir və çətinlik çəkir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, onun işinə düzgün baxılmasını və köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Ünvanlı sosial yardımla bağlıdır. Bildirmək istəyirəm ki, mən 3 dəfə ardıcılığına müraciət eləmişəm. Bu da sonuncu dəfə müraciət. Axırıncı dəfə də müraciət eləmişəm. Müraciətimə baxılır və laqeydlik göstərilir. Ona görə çox xahiş edirəm müəyyən qurumlardan mən kömək istəyirəm. Yəni mənim, yəni nəyə görə belə eləyirlər? Bunlar da mənim evladlarımdır. Yəni 300 manat cəmi əmək haqqımı alıram. Həqiqətən dolanmaq çox çətindir. 300 manatla uşaqları saxlamaq, kommunal xərcləri vermək, çatdırmaq çətindir. Yeməklərinə çatdırmaq olmur. Ona görə mən bir cavan valideyn olaraq həm də cənab prezidentimizin yəni bu köməkliyi biz üçün ayrılıb, yəni ehtiyac olan ailələr üçün ünvanlı sosial yardım. Niyə də bunlar vermirlər? Bilmirəm nə səbəbidir. Axırıncı dəfə də gəlib qapının yanından hələ tez yoxlama proseduru keçib, monitoring deyirlər. Mən də olmamışam evdə, yoldaşım olub evdə. Deyib ki, yoldaşımı çağırım, deyiblər, xeyr, yox, çağırma. Çox laqeydsiz yanaşırlar, həqiqətən. Son zamanlar onlardan çox fikirlər gəlir. Yəni, bu iminlə bu məsələdə və imtina verib gediblər. Bu da mənim maaş kartımdır, bütün sənədlərim qaydasındadır. Hər şey qaydasındadır, sadəcə olaraq vermirlər. Onun üçün mən müəyyən qurumlardan özümü tutub deyirəm ki, mənə yardım eləyin. Yəni evim vəziyyətdə belədir. O bir otaqda da çatdaq var evdə. Çətindir də vəziyyət. Yəni dolandıra bilmirəm həqiqətən. Yəni bir cavan valideyn kimi özümü üzülürəm uşaqların qabağında. Çox xahiş edirəm məhkəməli yerəsindən. Kanal 13 olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun Departament Müdürü Rəşad Mehdili ilə əlaqə saxladıq. Onun sözlərinə görə, Xaçmaz rayon sakini Camali Cəllovun ünvanı dövlət sosial yardımı ilə bağlı müraciətinə əsasən, ailənin yaşadığı ünvana maddi məişət şəraitinin müayinəsi həyata keçirilib və məlum olub ki, həmin şəxs ailə gəlirlərini düzgün qeyd etməyib və bu səbəbdən də onlara imtina cavabı verilib. Vətəndaşa imtina səbəbi izah edilib və digər sualları da cavablandırılıb. Vətəndaş növbəti dəfə ərizə bəyannamədə məlumatı düzgün qaydada qeyd edib göndərərsə, ailənin sosial yardım almaq hüququnun olub-olmadığına baxılacaq deyə Rəşad Mehdili bildirib.